Sabirabad rayon polis şöbəsi əməkdaşlarının Xaşxaş 2014 adı ilə keçirdikləri əməliyyat istintak tədbirləri nəticəsində rayon sakininin həyətindən küllü miqdarda narkotik tərkibli bitki aşkar edilib. Sabirabad rayon şəhər sakini Mirzə Cəlal Nəzəroğlunun yaşadığı evin həyətyanı sahəsinə baxış keçirilmişdir. Baxış zamanı Cəlal Mirzəyevin yaşadığı evin həyətyanı sahəsində olan istixanada hündürlükləri 1,7, 2,3 metr olmaqla yaş çəkisi 54 kilogram olan, ümumilikdə 25 ədəd çətənə çoluna oxşar bitkilər aşağı olunaq götürülmüşdür. Həmin istixanada ümumi çəkisi 2 kilogramdan çox qurudulmuş marihuana və həyətdə olan yardımcı otaqdan avtomobillər üçün 3 cüt müxtəlif seriyalı dövlət nömrə nişanları da aşkar edilib. Cəlalın atası isə baş verən hadisədən xəbərsiz olduğunu iddia edir. Ay, siz bilirdiniz bu burada əkib bezəri? Firmanı, o qapıdan bəri keçməmişim, Allah o qapıdan bura keçməmişim. Bir həyətdə yaşayır. Bir həyətdə, ancaq çəpərimiz ayrıdır, bu həyətə girmirəm. İncim kimi oldum, ona görə girmirəm. Faktla bağlı Sabirabad rayon polis şöbəsi tərəfindən cinayət işi açılıb, adı çəkilən şəxsin tutularaq istintaqa cəlb edilməsi istiqamətində müvafiq istintaq araşdırmaları davam edir.